Ölkə daxili qatarların hərəkəti müvəqqəti bərpa olunub. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətindən verilən məlumata görə, bayram tətili günlərində bölgələrə səfər etmək istəyən sərnişinlərin müraciət və istəkləri nəzərə alınaraq, ölkə daxili bütün istiqamətlərdə qatarların hərəkəti müvəqqəti bərpa edilib. 19-20 mart tarixlərində Bakıdan yola düşən Bakı Böyük Kəsik, Bakı Köçərli Balakən, Bakı Astara Horadiz qatarlarına, martın 20-sində isə Bakı Gəncə sürət qatarlarına bir istiqamətdə bilet satışına başlanılıb. Qatarlar martın 20-si və 21-ində geriyə sərnişinsiz qayıdacaq.